Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ay-92 benzini və dizellə bağlı dəyişiklik təbii qaz. Ay-92 markalı avtomobil benzini və dizel yanacağının istehsalçı qiymətlərlə ölkə daxilində satışını həyata keçirən subyektlər tərəfindən enerji effektivliyi fondunun vəsaitlərinin formalaşdırılması, köçürülmələrin edilməsi nəzərdə tutulur. NES24 az xəbər verir ki, bununla bağlı məsələ enerji resurslarından səmərəli istifadə və enerji effektivliyi haqqında qanuna dəyişiklik təklif olunur. Məsələ Milli Məclisin Təbii Ehtiyatlar, Energetika və Ekologiya Komitəsinin bugün keçirilən iclasında müzakirə edilib. Qanun layihəsi enerji effektivliyi fondunun vəsaitlərinin formalaşdırılması və ondan istifadə istiqamətlərinin təkmilləşdirilməsi məqsədilə hazırlanmışdır.